Həmkarım gəlir bura, gözəl xəbər aparıcımız, bizim canımız, ciyərimiz Lalə Azərtaş. Gəlin onu qarşılayaq, gözəl xanımı. Ay, bravo, bu nə gözəllik. Hoş gəldin. Təşəkkür edirəm. Tanıtım çox xoşuma gəldi, mətanət gülüdür. Mətanət gülüdür? İlə. Az bu kızıl güldü, məni anladırsan. Təşəkkür edirəm. Təşəkkür edirəm. Lalıçka, əyləş. Çox sağ ol. Lalıçka. Xoş gördük. Bəli. Əyləş görüm. Mən tamaşaçılarımızı, buradakı qonaqlarımızı və komandamızı salamlayıram. Komandamızı, bəli. Victoria ansamblıdır, Victoria ansamblı. Lalıçka, son zamanlar səndə bəzi dəyişikliklər hiss etdim. Yəni, yaxşı mənada. Təşəkkür. Bir də gördük ki, Lalə itbat oldu. Hara gedib? Həkimə gedib. Həkimə niyə gedib? Bir də gördük ki, Lalə ağzını bağlayıb gəlib ki, məni danışdırmayın. Ümumiyyətlə, ağzım, belə desək, əməliyyatdadır. Bir gün gəldi, iki gün gəldi, üç gün gəldi. Sonra onun o gülüşü, hamımız qrim otağında yıxıldıq yerimizə. Amma belə bir gülüş yarandı. Təşəkkürlə. Bir dişlərimi göstər. Görünə gözəldir, bax. Öz dişlərin deyil. Özüm küynə. Saç sənin saçındır. Bəli, saç mənimdir. O üç mərtəbəli saç sənindir. Bəli. Elsa yoxlayar ama bizim kızımızın dişinə nə gəlir ki? Mətanətin canı üçün öz saçımdır. Ama ki, valla doğru da öz saçımdır. Lalə, yəndirəm, dişlər o qədər gözəldir ki. Hətta orada mənə gəlir ki, birazca ağardılıb öz dişlərdir. Lalə, bir belə ilə baxım, deyən görüm. Bu belə bizim həkimimizin, yəni, gözəl əl işinin nəticəsidir. Gəlin onda həkimimizi çağıraq da. Bir dəqiqəyə uzundur, bu təqdimatı uzundur. Deməli, kim gəlir? Doktor Çağdaş Kışlaqoğlu, protez uzmanı. Doktor, haradasınız? Doktor burada. Gəlin görək, doktor. Mən çox iyiyim, siz nasılsınız? İyiyim, necəsiniz? Maşallah, özünüzün də dişləriniz yaxşıdır. Təşəkkür edirəm, sağ ol. Gərək həkimin dişi yaxşı olsun ki, yəni onun o həkim xəstələridir. Həkimin dişi yaxşı olacaq, hastanın dişi yaxşı olacaq. Yo, maşallah, pis deyilsiniz, keçin. Yo, buyurun, buyurun. Doktor, neçə ildir bax bu sahədə çalışırsınız? Cavan oğlansız da belə götürsək, yəni mən elə bilirdim, həkim deyəndə həmişə elə bilirdim ki, bir yaşlı bir insan daxil olacaq, amma maşallah, yəni peşəkarsız. Qızımızdır ki, belə gülüşünü gözəlləşdirmişsizsə, mən deyirəm ki, peşəkarsız. Sağ ol, çox sağ ol, təşəkkür edirəm. Aha. Benim işim Hollywood gülüşü, ondan benim dişler de güzel olmak zorunda, ben de sağlam olmak zorundayım. Aha. Hastalarımıza da bu güzelliğe vermek zorundayız. Benim ana istisasım aha, Hollywood gülüşü, gülüş tasarımı. Ancak Hollywood. Ya her şey Azerbaycan gülüşü olmaz. Hollywood gülüşü necədir? Lalışka gül bir dənə, xayş edirəm. Bilirsən, Mətanə, ümumiyyətlə insan özünə güvənməlidir ki, ürəkdən gülə bilsin. Biz müəyyən müddət sağlamlıq üçün dişimizə baxırıq, amma işimiz dolayısıyla və yaxud ümumiyyətlə zaman keçəndə, yaş öz sözün deyəndə artıq estetik baxımdan da. Doktor, amma indi gəlin bir şeyi nəzər alaq ki, Hollywood gülüşü, bir dəqiqə, mən ona qayıtmaq istəyirdim. Bəli, doktor, Hollywood gülüşü belə deyirəm. Xayş edirəm, operator məni göstərsin. Yalancı. Amma Azərbaycan gülüşü nədir? Ürəkdən gülürük. Bax, budur. Düzdür. Ona görə də... Lalə Hanım, həm Azərbaycan gülüşü var, həm Hollywood gülüşü var. Mən artıq inanmam gəlmir. Birdən Hollywood gülüşü yalnız buradalar, o tərəflərə düzətmərsiniz, qızımızın baxına. Hepsini düzətsiniz. Açalsa görüm. Hamısı gözəl. Hepsi güzel. Doktor, dişlərimizə baxın, baxın. Elza xanım, dişlərinizi göstərin. Güzel, bax. Krakatik kimi dişlərim var. Çok güzel, çok Temur. Dişlərinizi. Dişlərim lazım. Aaa, niyə? Bax, görürsünüz. Bu cür bizim gözəl müğənnimizdir, sənətkarımızdır. Diş gözəl olmalıdır ki, güvən olsun. Mənim bu yaxında dişlərimi Cabbar doktor Ədilə xanım gözəl müalicə etdilər. Və hətta mən renginlə çıxanda doktor, mənə dedilər ki, inanmazdıq ki, sizin bütün dişləriniz ağzınızdadır. Belə renginlə çıxartdılar. Dedi, biz sizin dişləriniz hamısı özünküdür. Bir dənə bura implant qoydu mənə doktor. Bir gün sizin yanınıza da gələrəm. Sizin əlinizlə sınavdan keçirdim. Yox, çox xoşuma gəldi Lalənin dişləri. Ümumiyyətlə, doktor, diş vacib bir amildir.
orqanizmində, sağlamlığında, bütün əsəb sisteminin pozulmasında da dişlərin böyük rolu olur ki, bir dişin nəsə bir şey oldu, bütün deyir o əhval ruhiyyən pozulur. Və amma ki bu ağrılı bir proses. Əvvəllər daha ağrılı idi, indi yox. Sadəcə bir balaca ürək lazımdır ki, gələsən, oturasan. Amma Lalə maşallah, qızımız getdi, gəldi və nəticəsi də gözəl oldu. Dişləri qorumaq üçün biz nə etməliyik ilk öncə? Siz güzel bir konuya değindiniz. Dişler öncelikle sağlık, yemek yemek zorunda. O yüzden benim işim sadece Hollywood gülüşü değil aslında. Diyelim ki ağızda hiç diş yok. Dahili. İmplant yapıyoruz. İmplant yapıp üzerine diş yapıyorsun. Kişi rahat yemek yesin diye. Aha. Amaç diş ne? Güzel yemek yiyecek ve güzel görünecek. Dişin ağrıyanda resim eseri çekmek olur. Gerçekten yok. Bak dişin ağrıyor. Bir dakika bakmıram. Bir dakika insan canlıyım. Bir dakika bir dakika. Bak dişin ağrıyor senin. İndi yok. İndi yok ama ağrıyıp. Vaktiyle ağrıyıp. Ama sigaret de çekirsen. Sigaret çekirem. Bak burada körradı ha doktor. Sigaret çekmeyi de dişlere. Problem tabii. Problem. Sigaret çekirem ama mütemadi olarak dişlerimi temizliyorum. Yok ondan geçmiş söhbet. Yok. Yani onun dibinin boşalmasında yalandan dilleri dişin ağrısı, sigaret çek ağrısı geçecek. Eksine ha doktor. Yok valla ben Allah'ımdan çok razıyam. Genden bana yakışı dişler gelip. Özüve gel Firdosi. Özüve gel. Hayır, dişi genlə bağlamaq da düzgün deyil. Doğru. Onu qorumadınsa hansı genetik faktorlardan da danışmaq olar? Bu da var. Doktor, bunu necə cavab verə? Hətta deyirlər ki, bürclərlə də dişlər. Məsəl üçün deyirlər ki, xərçəng bürcünün bürclərə inanırsınız da, xərçəng bürcündə olan insanların dişləri sanki bir inci kimi də ağzında. Doktor, bürclə dişi təyin etmir. Mən belə eşitmişəm. Nəcə bürclərə inanmıram. Mən ilk dəfə duydum. Bürclə inanıyorum ancaq bürclə dişin əlaqəsi. Belə siz niyə deyirsiniz? Bəli. Niyə o deyir ki, bürclərlə var, siz də təsdiq edirsiniz. Saygı hanımlara saygı. Saygı nedir? Bu verilişte saygı yok. Her şey dürüst olmalıdır. Doktor dürüst olmalıdır. Mətanət, doktorla bərabər doktorun atası da çox məşhur professordur, estetik uzmanıdır. O da mı buradadır? Bəli, o qonağımızdır, əyləşib, mən onu da salamlayıram və təşəkkür edirəm. Bir də babanız. Bəli, Erol Kışlayır. Maşallah, maşallah, salamlayırıq. Bəli, onu da salamlayıram burada. Bir şey deyim, Mətanət xanım. Yeni il gəlir. Aha. Tamaşa, mən sadəcə bilirsən inanmadığım şeyi heç vaxt demərəm. Sadəcə xalqımı çox istəyərək, Azərbaycan xalqını və bütün xanımlarımızda gözəl təbəssüm olsun deyə. Yeni il gəlir, nə edirik? İlk işimiz bilet alıb İstanbul'a uçmaq, biraz gəzmək, alışveriş eləyib geri dönmək. Çəkdi, vurdu 4 gün. Aha. 4 gün sonra artıq bileti aldın İstanbul'a düşdün mü? Çağdaş bəyin kontroluna getdiniz, baxdı, ölçdü, biçdi, müvəqqəti dişləri qoydu, getdi. Bilet alışveriş, gəzinti 5 gün sonra dönəndə bir daha Çağdaş bəyin yanına dişləri taxır gəlirsən. İndi deyən görün, mən Çağdaş müəllimin, Çağdaş doktorun yanına getmək üçün 5 reis İstanbul'a gelip gəlməliyəm, anlamadım. Yox, bax bir reis getdim mi? Doktor, bu nədir? Siz özünüz gəlin de burada. Ben de özüm de gelirim, problem yok. Ancak benim bütün sistem İstanbul'da, o yüzden özüm gelemiyorum. Benim ekip çok kalabalık, 10-20 kişi. Ben sual vermek istedim, olar mı? Buyurun, buyurun Teymur. Doktor, biz ifaçıyıq, vokalçıyıq, oxuyuruq. Bu qabaq diş dəyişəndə artikulyasiya deyilən bir şey var. Samitin saytı, o ses değişir mi? Değişmez eğer düzgün yaparsan, güzel ölçüm yaparsan yani siz, değişmez. Siz düz yapsanız tabii da. Tabii ki, tabii ki. Onda demeli siz benim orijinal dişimi bilmelisiniz hansı kuruluşdadır evet, ve o kuruluşu evet, verirsiniz. Evet. Çünkü... Yani siz neye göre? Çok sanatçılarımız elətdirib, artık biri sığ deyir, biri mesela sığ deyir, düz gelmir ona göre. Ama hanım da istedim ki Lala Hanım yoktur. Aparıcı, çok önemli. Biliyorsun elbette, aparıcı. Elbette, güzel değil. Ben baktım ki çok güzel. Değişmiyor. Biz hele deyirdi problem olar. Hele biraz Lala'nı danıştırdık da dedik ki biraz danış görün ise fısıltı, fısıltı yoktu. Gördük tamam, hamısı çok böyle güzellikler. Mesela hanımdan geri gelmişken bu yakında 27'si benim İstanbul'da solo konsertimdi Allah koysa. Öyle orada olacaksınız hemen gelip değerdim. Mütlek solo konsertten evvel dişleri, dişleri yoklattırmak sonra. Doktorun yanına gelirsiniz, Çağdaş doktorun yanına sonra solo konsert. Yoksa size imza olmayacak solo konsert. Bir söz de deyim canım. Demeli dedi ki kolektif şekilde. Çok güzel bir kolektif alındı iş deyirlər. Yani mesela bana deyir ki ağrımır ki iğneni vuranda da. Mesela yok deyenden sonra üstüne süpersiniz ya. Bir insana şey verə verə. Stimul verir insana. Affedersiniz ağrısa ya. Da deyir. Yani ki senin özünü kaldırırlar, koyurlar. Bir tərifliye tərifliye. Başına sığal çeke çeke. Heç nə hiss eləmədən. İndi mən də hamınız başına sığal çekeceğim ve reklamlara bakacağız. Super. Gelin bakalım, gelin. Gelin.